Bugünlərdə parlamentin iclasında millətvəkili Gəndirə Paşayeva Azaldakı qiymətlərlə bağlı narazılığını bildirib. O qiymətlərin əlçatan edilməsi üçün Azala müraciət edib. Qiymətlərə yenidən baxılsın və bunların əlçatan edilməsi üçün addımlar atılsın, deyə Gəndirə Paşayeva qeyd edib. Məsələ ilə bağlı danışan iqtisadçı alim Nazim bəy Dəmirli bildirib ki, Azal dövlət büdcəsi hesabına astronomik məbləğlər qeyd edir. Həm də Azalın rəhbərliyi müxtəlif jurnalist araşdırmalarında korrupsioner məmur kimi gündəmdədir. Təəssüf ki, fikirləri yayındırmaq üçün Nazirlər Kabinetini büdcənin qəbulu zamanı ciddi sorğulamalı olan deputatlar sosial şəbəkələrdə müzakirə olunan məsələlərin nəticələrinə fikir bildirirlər. Onlar səbəbləri göstərməyərək məsuliyyətdən yayınanlar və özləri də bu məsələlərdən kifayət qədər yararlanırlar. Həmin korrupsioner məmurlardan şəxsi problemlərini həll etmək yolunu tuturlar. Bu da ictimaiyyətdə çoxdan məlumdur. Ümumiyyətlə, Azərbaycanda deputat korpusu saxtalaşdırılmış və asanlaşdırılmış formada keçirildiyinə görə onların fikirləri ictimai əhəmiyyət daşımır. Hesab edilir ki, neçə illərdir onların nəsə söyləməsindən asılı olmayaraq vətəndaşlar tərəfindən ciddi qəbul edilmir. Ən əsası hökumətin tabeliyində və icra hakimiyyətindən asılı olan deputatlar müxtəlif münasibətlər xətrinə mandatlar hədiyə edilmiş şəxslərin nəzə deməsindən ictimai fikrə təsiri yoxdur. Yəni, onlar bəzən belə fikirlər səsləndirərək şəxsi PR kampaniyalarını aparırlar və göy özlərini aktiv xalqın dərdi haqqında danışan deputat kimi gələyə verirlər. Sosial şəbəkələrdə vacib məsələlərlə bağlı insan hüquq və azadlıqları, vətəndaşların kommunal xidmətlərinə dair insanları qayğılandıran məsələlərə reaksiya verməyən şəxslərin hansısa məsələni yenidən səsləndirməsinin əhəmiyyəti yoxdur, deyə Pəydəmir də qeyd edib.